Demə Azərbaycan xalqı, mən sizi biraz keçmişə qaytaracağam və sizə nədən danışacağam? İllər öncə Almaniyanın keçmiş kansleri Angela Merkel'i tanıyırsınız. Yəqin bu Angela nənəmizi tanıyırsınız. Çox yaxşı qadın idi. Yəni pivə içdi, araq içdi, donuz əti yedi, amma xalqının bir qəpiyini yemədi. Hətta bunun hakimiyyətdə olduğu müddətdə Almaniya iqtisadiyyatı dünyanın bir nömrəli iqtisadiyyatı oldu. Almaniya, belə deyim, kassasına milyardlarla dollar pul gətirdi. Nəinki öz xalqının pullarını oğurlamaq. Nəysə, demək bu Angela nənəyə bir jurnalist sual verir ki, yəni həmişə eyni paltarı geyinirsiniz də, sizin başqa bir paltarınız yoxdur mu? Jurnalist buna sual verir və bu da qayda deyir ki, mən dövlət məmuruyam, maniken deyiləm. Təsəvvürsüz. Bu qədər o boyda ölkənin başında dur. Yeri gələndə bir məmur maaşı, kansler maaşı, yəni normal bir maaşı var. Və yaxud da o boyda milyardlar əlinin altında da, dövlətin bütün kassası bunun əlinin altından keçir. Amma demək olar ki, hər dəfə eyni paltarlar geyinir. Və jurnalist buna sual verir ki, sizin başqa paltarınız yoxmu? Hər dəfə yeni paltar geyirsiniz. Bu da qeyd edir ki, mən dövlət məmuruyam, mən maniken deyiləm. İndi gəlin bizim bu qəhbə soska mehribana baxın. Hər dəfə bu fahişə əxlaqsız küçə qadını, bu mehriban hansı ki, qəşək bəzəmişəm, düzəmişəm, mehribanım, mehriban. Bir dənə Şuşaya gedir, tək çantasını mən sizə göstərdim də. Dostlar, sizsiz mən sizə yenə göstərə bilərəm də bu çantası. Təsəvvürsünüzmü, ay millət? Bir dənə çanta axırıncı dəfə hara getmişdi? Cəbrailə. Cəbrailə getmişdi Louis Vuitton brendi. Louis Vuitton bilirsiniz də, dünya markalı brenddir. Louis Vuitton brendinin çantası bu. Əlində babu tutduğu Cəbrailə gedib. Çantanın qiyməti nə az, nə çox? 2200 euro. 4125 manat, 4100 manat da ha. Bax bir dənə Cəbrailə bu çantanı, tək çanta ha. Getdi su bir dəfə çəkilişlər poza verdi, götünü donbaltdı Mehriban Əliyeva. Vardanyan ağzına verdi, çaldırdılar onu oteldə, Cəbrailə də ağzına verib gəldilər Mehriban Əliyeva. Bir dənə çanta 4100 manat dövlət büdcəsindən silindi. İndi bunun paltarı var, açqısı var, ayaqqabısı var, qırqızılı var. Yəni bu qəhbə soska mehriban, bu ağzından alan praşmandovka bir dənə Şuşaya Cəbrailə gedəcək, dövlət büdcəsindən 100 minlərlə manat silinəcək. Sizin pulunuzda Mehriban Əliyeva düzdür, götün verib, götün verir orada burada, amma götün verib qazanmaya baxı. Dövlətin pullarıdır. Siz neftin, siz xalqın neft-qaz pullarıdır. Bax hər dəfə silir. Az cırıq Mehriban, Louis Vuitton sənin hansı götlə yaraşır ha? Soxum sənin qadın ağzına Mehriban Əliyeva. Sənin lişli qəhbə ağzına soxum mən. Hə? Və bu şey eləyir və bu da Azərbaycan vətəndaşı. Görürsüz? Qarabağ Azərbaycandır. Daşşaq Azərbaycandır. Daşşaq. Bu da Azərbaycan vətəndaşı. Görürsüz Azərbaycan xalqı. Bir dənə gedir ora bura, bahalı geyimlər geyinir. Haqqınızı tələb eləyin. Mən bu hakimiyyətdən haqqımı tələb eləyəm. Mənim neft payımı verəcəksən İlham Əliyev. Mənə təzminat ödəyəcəksən, mənə yaşatdırdıqlarına görə. Mehriban Əliyev, sənin o qəhbə ağzını mən tutub çaldıracam ağzına. Bax, sənə bari necə ki, bax belə eləyirəm. Bax, bax, bax. Görsən Mehriban Əliyev, sən soskasan, praşmandovkasan. Bəyənin paylaşın. Bu ancaq Angela Merkel hara? Bu qəhbə mehriban hara? Bunu qoyasan ancaq götünü başını yağlıya, götünü başını ona verdirtdirə. Bu cırıq. Ağzına soxun Mehriban Əliyeva sənin. Sənə qadın deyənlərin lişini ağzına verim.